Vaxtınız xeyirli olsun dəyərli müştərilərimiz. Şəhərin səs-küyündən uzaqda, gözəl bir sakit yerdə ev istəyən müştərilərimiz sizin üçün 2 sotda, 2 otaq, bir studiya mətbəxdən ibarət təcili satılan bir evi çəkməyə gəlmişəm. Evimiz yerləşir Maşdağı Buzovna yolu, Çiləgər massivi, Xəzər rayonu, Buzovna qəsəbəsi. 131 nömrəli marşrut xəttindən hardasa 400-450 metr məsafədə yerləşir. Gözəl bir geniş həyəti var, 2 sot torpaq sahəsində inşa olunub. Ev 2 mərtəbə nəzərdə tutulub. Həyətində balaca bir hovuzu var, şəxsi tikili evdir. Keçək yavaş-yavaş evi təqdim edeyim sizə. Evimiz çox təcili satılır. Qiyməti, qoy deyim də sizə, 37.500 manat. Sənəd bələdiyyədir. Bütün kommunal xətləri də var. Real alıcıya endirimimiz də olunacaq. Keçək evimizə. Həyətinə, yəni geniş həyəti var, 3-4 maşın rahat daxil ola bilir. Evimizin girişi studiya mətbəx. Geniş studiya mətbəxi var. Evimiz ümumi hardasa aşağı yuxarı hardasa bir 60-70 kvadrat metrdir. Hətta Wi-Fi-nə kimi, internetinə kimi var. Mətbəx mebeli təzə quraşdırılıb. İstilik sistemi kombidir. Geniş sanitar qovşağı var. Keçək yuxarı otaqları da sizə təqdim edeyim. Otaqlarımız çox genişdir. Burada bir otağımız. Yuxarıda 2 ədəd yataq otağı var. Burada isə ikinci yataq otağımız. Sakit yerdə yerləşir. Gözəl hava çəkən ərazidir. Təcili satılır. Sənəd bələdiyyə, qiymət 37.500 manat. Real alıcıya endirimimiz də var. Bu fürsəti əldən verməyin. Sağ olun, salamat qalın.